Salam değerli izleyiciler, değerli futbol severler ve Qarabağ severler. Bildiğiniz kimi Qarabağ komandası artık Azerbaycan şampiyonluğunu təmin edib. Bu ise o demektir ki, Azerbaycanı Şampiyonlar Ligasında məhz Qarabağ komandası təmsil edəcək. Bəs Qarabağ komandasının ilk rəqibi hansı komanda olacaq? Yəni ki, bu sualın cevabı sizler için de maraqlıdır. Elə isə videonu sona kadar izleyin ve Qarabağın ilk potensial rəqibi belli olub ve bundan sizi agah edəcəyik. Sona kadar izleyin, videonu beğenin, şerhler bölümünde fikirlerinizi yazın. Kanala abone değilsinizsə abone olup bildirişlere açıq tutun ki, bütün haberleri bu kimi ve eyni zamanda transfer haberlerini herkesten önce məhz bizden eşitleceksiniz. Yalnız abunəçilərimiz için haberlerimizi paylaşacağız, bunda qeyd edin. Siz abone olun, bildirişlere açıq tutun, desteğinizi gösterin. Mən isə məlumata keçid alım. Değerli dostlar, bir qədər öncə də qeyd etdim. Artıq Qarabağ komandası Azərbaycan Premier Ligasında çempionluğunu rəsmiləşdirib. Bu isə o deməkdir ki, Qarabağın 2024-2025 mövsümündə UEFA Çempionlar Ligasının birinci təsnifat mərhələsindən başlayaraq rəqibləri püşkatmada bəlli olacaq. Amma ilk potensial rəqib artıq bəllidir. Adam təmsilçisi İslandiya klubu Vikingurla qarşı-qarşıya gələ bilər. Qeyd edim ki, ümumiyyətlə yarışa birinci raunddan qoşulacaq 6 komandanın adına aydınlıq gəlib. Onlardan yalnız Reykjavik komandası Vikingur səpələnməmişlər səbətində yer alıb. Digər 5 klub Qarabağ, Hik, Flora, Klaksivik və Shamrock Rovers eyni səbətdə, yəni səpələnmişlər səbətində yer alıb. Bu isə o deməkdir ki, Hik komandası, Flora komandası, Klaksivik komandası və Shamrock Rovers komandası Qarabağa rəqib ola bilməz. Hələ ki adı bəlli olan yalnız Vikingur Reykjavik komandası Qarabağın potensial rəqibi hesab olunur. Bundan əvvəl US-in Tenis, Latviyanın Erfiş, Gürcüstanın Dinamo Batumi, Belarusun Dinamo Minsk, Litvanın Penevejis, Qazaxıstanın Ordabasi klubları da hələ ki qeyri-müəyyən durumdadırlar və Qarabağın rəqibi olabilecek komandalar sırasındadırlar. Qurban Qurbanovun kollektivi 33 əmsalla mərhələnin ən yüksək reytinginə malikdir. Ona görə də səpələnmişlər səbətinə yer alıb. Əgər birinci mərhələni keçməyi bacarsaq Qarabağ komandası, o zaman ikinci mərhələdə də səpələnmişlər səbətində yer alacaq. Vikingur komandası haqqında bir qədər sonra sizlərə məlumat verəcəm. Ondan öncə qeyd edim ki, Qarabağ komandası çempionluqla yanaşı Azərbaycan kubokunu da əldə edə bilər. Belə ki, artıq bugün Neftin 4-0 hesabı ilə ilk oyunda məğlub elədi. Cavab görüşünə sərfəli nəticəni əldə edib finala yüksəlsə, finalda ya Qəbələ ya da Zirə ilə qarşılaşacaq ki, düşünürəm ki, Qarabağ komandası bu iki komandanın ikisinə də finalda qalib gəlib Azərbaycan kubokunu əldə edə bilər. Qurban Qurbanov bu il maksimum nəticəni hədəfləyib. Əgər Qarabağ komandası Azərbaycan kubokunu əldə edərsə, o zaman Azərbaycan Premier Ligasında ikinci yer tutan komanda Avroligaya, üçüncü və dördüncü yerlər tutan komanda isə Konferans Ligasına yola düşəcək. İkinci yer uğrunda gərgin mübarizənin gedəcəyinə şübhə etmirəm. Bu məlumatı sadəcə sizin nəzərinizə çatdırmaq istədim. İndi isə gələk, dəyərli dostlar, Qarabağ komandasının potensial rəqibi Vikingur komandası haqqında məlumat verim. Dəyərli dostlar, Vikingur komandası hal-hazırda ümumi transfer dəyəri cəmi 3,4 milyon avroya bərabərdir. 7 dəfə İslandiya çempionu olub, 5 dəfə İslandiya kubokunun qalibi olub. Komandanın 26 futbolçusu var, orta yaş həddi 26,6-ya bərabərdir. Komandanı elə yerli mütəxəssis çalışdırır, Arnar Gunnarsson, 51 yaşlı mütəxəssis, 2019-cu ildən bu komandanı çalışdırır. Heyətdə legioner futbolçuların sayı olduqca azdır. Əsasən yerli futbolçulardan təşkil olunmuş bir komandadır. Komandanın ən bahalı futbolçusunun transfer dəyəri 400 min avroya bərabərdir. Aaron Ellis məhz bu transfer dəyərinə malikdir. Digər futbolçuların transfer dəyəri isə olduqca aşağıdır. Bu komanda haqqında ümumi məlumatdır. Qeyd edim ki, son 11 ildə əsas liqada çıxış edir Vikingur komandası. 115 il tarixi var bu komandanın və komandanın stadionu haqqında da bir məlumat vermək istəyirəm. Çünki stadion bizim üçün maraqlıdır. Niyə? Qarabağ komandası süni örtükdə oynamağa çətinlik çəkir. Dəyərli dostlar,
Təqribən 1450 nəfər oturacağa malik bir stadiondur. Vikingsveller adlanır stadion və ayaq üstə qalan azarkeşlərlə bərabər 2000 maksimum azarkeş dəstəyi görə bilər bu komanda. Qarabağ komandası ilə müqayisə etmək istəməzdim. Düşünürəm ki, Qarabağ komandası Vikingur komandasını asanlıqla keçə bilər. İnşallah ki, möcüzə olmaz və Qarabağ komandası növbəti mərhələyə keçər. Növbəti mərhələdə də Qarabağ səpələnmişlər səbətində yer aldığına görə rəqibi yenə də asan rəqib olmalıdır. Komandanın loqosunu da sizlərə təqdim edim. Sizlər də tanıyın bu loqonu. Çünki ola bilsin ki, Qarabağın rəqibi məsələ Vikingur komandası olsun. Nə düşünürsünüz? Qarabağ komandası Çempionlar Liqasının birinci təsnifat mərhələsində Vikingur komandası ilə rəqib olarsa, növbəti mərhələyə keçmək şansları nə qədərdir? Fikirlərinizi şərhləri bölümündə yazın. Kanala abunə olun, bildirişlər açıq tutun. Növbəti potensial rəqiblər, püskürtmələr, transfer xəbərləri, nələr-nələr bizi gözləyir. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşıram. Yaxşı ki, varsınız.